mexanizmi. Dondurulmuş qidalar ürək və diabet xəstəliyinə, hətta bədəndəki hüceyrələrin məhv olmasına səbəb ola bilir. Bəs dondurulmuş qidaların təsirləri barədə məlumatınız varmı? Medisina az mövzu ilə bağlı yararlı məlumatlar toplayıb. Diabet. Nişasta donmuş qidaları təzə saxlamaq üçün istifadə olunur. Eyni zamanda yeməyə dad verir. Nişasta böyük miqdarda qlükozanın birləşməsindən əmələ gələn karbohidratdır. Orqanizm bu qlükozanı həzm etməzdən əvvəl şəkərə çevirir. Həddindən çox şəkər qəbul etmək diabet xəstəliyinə tutulma riskinizi artırır, həmçinin hüceyrələrə zərər verir. Ürək xəstəliyi. Dondurulmuş qidalar trans yağları ilə zəngindir. Bu, ürək xəstəliyinə tutulma riskini artırır. Damar tıxanmasına stimul verir. Trans yağlarda xolesterin səviyyəsi yüksəkdir. Təzyiqi yüksəldir. Şəkəri və duzu çox olan donmuş qidalar qan təzyiqinə mənfi təsir edir. Xərçəng riski. Araşdırmalar onu göstərir ki, donmuş qidalar, xüsusilə də ət, mədaltı vəzi xərçənginə yol açır. Ümumilikdə isə konservləşdirilmiş və dondurulmuş qidalar xərçəng riskini 65% artırır. Sonda videonu faydalı hesab etdinizsə bəyənməyi, dostlarınızın da yararlanmağı üçün paylaşmağı və gələcəkdə sizə təqdim edəcəyimiz faydalı videolarımızdan anında xəbərdar olmaq üçün kanalımıza abunə olmağı və bildirimləri açmağı unutmayın.